Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayi vel murselin. Ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Aziz, mühterem kardeşler. Alemlerin Rabbi olan Allah'a sonsuz hem senalar olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine, ehli beytine ve kıyamet gününe dek onlara güzel şekilde tabi olanlara Allah'ın salavatı, salamı, hayır duası, bereketi olsun. Değerli kardeşlerim, Allah Ta'ala'nın müvaffakiyeti, onun yardımı ve kömeklici ile büyük İslam alimi İbn-i Qudame el-Meqdisi rahimahullah'ın Lum'atul İ'tiqad el-Hadi ile Sebilir Raşad kitabını okumaya devam ediriz. Görkemli alim, allame, şeyh, salih, İbn-i Fevzan, el-Fevzan hafizahullah'ın şerhi, izahı ile. Kıymetli kardeşlerim, kesen dersimizde okuduk ki, İbn-i Qudame el-Meqdisi rahimahullah, bu mühteşem kitabına Bismillahirrahmanirrahim'le başlayır. Doğru yola yönlendiren, doğru istiqamete istiqametlendiren sahih əqidənin şərhinə, beyanına bəsmələ ilə başlayır. Bismillahirrahmanirrahim. Sonra şeyh elhamdülillah duası ilə davam edir. Bəsmələdən sonra şeyh deyir ki: Elhamdülillahil mahmudi bi kulli lisani. Elhamdülillah. Həmd olsun alemlerin Rəbbi olan Allah'a. Değerli kardeşlerim, sünnədəndir ki, insan danışmağa başlayan zaman, yazmağa başlayan zaman, xütbə verməyə, moizə etməyə, dərs keçməyə başlayan zaman, Elhamdülillah duası ilə başlasın. Həqiqətən də, Elhamdülillah duası ilə başlamaq, Allah Nəbisi sallallahu aleyhi ve sellemin sünnəsindəndir. Eləcə də insan uca Allah'ın kitabına baxan zaman ilk gördüyü ayə bəsmələdən sonra Elhamdülillahi Rabbil Aləmin ayəsidir. Fatiha suresi birinci ayə. Əziz qardaşlarım, Elhamdülillah duasının mənası Elhamdü yəni əl-thənau, həmd etmək yəni səna etmək, tərif etmək deməkdir. Həqiqətən də Allah Subhanahu ve Teala tərifə layiqdir. Ona həmd olunar, ona səna olunar, ona təriflər deyilər. Uza Allahın zətinə, onun gözəl adlarına, uza sifətlərinə və etmiş olduğu feillərinə görə Allah Subhanahu ve Teala'ya həmd səna olunar. Elhamdu sözündeki elif lam artiklı edatı lamul istiğraqdır. Ərəb dilində lamul istiğraq yani əhatə edən, cəm edən ləm deməkdir. Ərəb dilində ləm hərfinin ön qoşmasının fərqli mənaları var. Üçün mənası var. Həmçinin yön istiqamət bildirmə mənası var. Burada gələn mənası isə əl-istiğraqu. İçərisinə almaq, cəm etmək. Elhamdülillahi, yəni bütün həmdlər Allaha məxsusdur. Allah Subhanahu ve Teala mütləq şəkildə həmd olunmağa layiqdir. Əziz qardaşlarım, Allaha həmd etmək, ona şükür etməkdən daha genişdir, daha əhatəlidir. Ona görə ki, şükür ancaq əməllə olur, feili icra etmək ilə olur. Həmd isə daha genişdir. İnsan dili ilə Allaha həmd edir, deyir Elhamdülillah, Elhamdülillahi Rabbil Aləmin. Sonra bunu qəlbində təsdiqləyir, inanır, sonra əməlləri ilə Allah'a şükür edir, Allah Subhanahu ve Teala'ya həmd sənalar edir. Həqiqətən də Allah'a həmd etmək
Əvvəlcə dildə, sonra qəlbdə, sonra da əzalarda, əməllərdə olur. Peyğəmbər sallallahu aleyhi və səlləm gecənin axır üçdə birini qalxardı, ayaqları şişənəcən namaz qılardı. Səhabələr deyirlər, ya Rasulallah, Allah Taala sənin keçmiş və gələcək günahlarını bağışlayıb. Belə olan halda nədir bu özüvü yormağın mənası? Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, onda mən Allaha həmd edən qul olmayım mı? Allah Taala mənim keçmiş və gələcək günahlarımı bağışlamayıb? Bəli. Onda mən də ayaqları şişənə qədər namaz qılmaq ilə Allaha həmd edirəm. Allahım sənə həmd olsun ki, mənim keçmiş və gələcək günahlarımı bağışlamısan. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, ən fəzilətli zikir Lə iləhə illallah zikridir. Ən üstün dua Elhamdülillah duasıdır. Əziz qardaşlarım, Allah subhanəhu və teala həmdə layiq olan kamil tərifə, həmdə sənayə layiq olan yeganə haqq məbuddur. O təkdir, onun heç bir şəriki yoxdur. Həmd etmək ibadətdir. İbadət də ancaq uca Allahın haqqıdır. Həmd olunmağa mütləq şəkildə layiq olan yərhamukallah, kamil şəkildə haqqı çatan aləmlərə Rəbbi olan Allahdır. Şeyx deyir, Əl-Məhmudu bi-kulli lisənin. Bütün dillərdə Allah subhanahu və tealaya həmd etmək. Dəyərli qardaşlarım, yəni Allah subhanahu və teala bütün dillərdə, bütün lüğətlərdə ona həmd olunur. Ona təriflər deyilir. Uca Allahın yaratdıqlarına öyrətmiş olduğu dillər var. Bəzilərinə ərəb dilin, bəzilərinə Azərbaycan dilin, bəzilərinə ingilis dilin. Allah bütün bu dillərin hamısında tərif olunur. Ona təşəkkür olunur. Ona həmd sənalar olunur. Əziz qardaşlarım, nəinki insanlar, bütün məxluqatlar, bütün yaradılmışlar öz dillərində Allaha həmd sənalar edirlər. Allahı zikr edirlər. İnsanlardan, cinlərdən savayı, bitkilər, heyvanlar, yeddi qat səma, göylər, onun içərisində olanlar, yeddi qat yer, onun içərisində olanlar, hamı Allaha təriflər deyir. Uza Allah buyurur. وَاِمْ مِنْ شَيْءٍ اِلَّا يُسَبِّحُ بِحَمْدِهِ Göylərdə və yerdə elə bir şey yoxdur ki, Allaha təriflər deməsin. Allaha həmd səna etməsin. وَلَاكِنْ لَا تَفْقَهُونَ تَسْبِيحَهُمْ Lakin siz onların Allahı zikr etməyin, Allaha həmd etməyin başa düşmürsünüz. Bütün məxluqat öz dilində Allahı zikr edir. İnsan kəlmə ilə, ərəb olan deyir, əlhamdülillah, Azərbaycanlı deyir, Allaha şükürlər olsun. Heyvanlar öz dillərində, bitkilər öz dillərində, balıqlar öz dillərində, qarışqalar, quşlar hamısı Allahı zikr edir, dəyərli möhtərəm qardaşlarım. Bəli, bütün yaradılmışlar öz dillərində, öz lisanlarında Allaha həmd sənalar edirlər. İbn-i Qudəmə Əl-Məqdisi deyir, həmd olsun aləmlərin Rəbbi olan Allaha Əl-Məhmudu fi kulli zəməni. Əl-Məbudu fi kulli zəməni. Allah subhanəhu və teala hər bir zamanda dövrdə ibadətə haqqı çatan yeganə məbuddur. Allah Taala daima əbədiyyən ibadətə haqqı çatan yeganə məbuddur. İnsanlar yaradılmış olduğu günlərindən etibarən ta qiyamətə qədər Allaha ibadət etmək ilə mükəlləf olublar. Uca Allah ibadətə haqqı çatan yeganə məbuddur. Elə bir zaman dilimi olmayıb ki, o zaman müddət ərzində Allahdan savayı qeyrisinə ibadət etmək icazəli olsun. Yəni, bəşəriyyət tarixində
insan yaradıldığı gündən ta qiyamətə qədər, əzəli və əbədi zaman dilimində elə bir 10 dəqiqə, 5 dəqiqə, 1 dəqiqə, yarım dəqiqə və ya 5 saniyəli bir müddət zaman qismi olmayıb ki, orada Allahdan savayı kiməsə ibadət etmək icazəli olsun. Qətiyyən. Hər bir zamanda, hər bir ildə, saatda, ayda, hər anın içərisində ibadətə haqqı satan yeganə Allah subhanahu və tealadır. Allaha ibadət etmək və onu ibadətdə təkləşdirmək. Ta qiyamət saatı qopacaq günə qədər. Həmçinin Allah Taala hər bir məkanda, hər bir yerdə ibadətə haqqı satan yeganə məbuddur. Necə ki, uca Allah hər bir zamanda, vaxtda ibadət olunmağa layiq haq məbuddur. Eləcə də hər bir yerdə ibadətə haqqı satan yeganə məbuddur. 7 qat səmalarda da, 7 qat yerdə də. Quruda da, dəryada da. Göydə uçanda da, yerin üstə yeriyəndə də. Hər bir yerdə, 6 materikin hamısında da. Bütün ölkələrdə, bütün şəhərlərdə, bütün kəndlərdə Allah subhanahu wa ta'ala ibadədə haqqı satan yeganə məbuddur. Uza Allah buyurur, Huvəlləzi fissəməi iləhun və fil ardı iləhun. Göylərdə də haqq məbud odur, yerdə də haqq məbud odur. Elə bir ölkə, elə bir şəhər, elə bir qəsəbə, elə bir kənd tapmazsınız ki, əzəli və əbədi olaraq orada Allaha ibadət olunmasın. Dünyadakı bütün kəndlərdə Allaha ibadət olunur. Bəli, elə kafir ölkələr var ki, insanlar Allaha ibadət etməsələr də, quşlar, heyvanlar, ağızlar Allaha ibadət edirlər. Dəryalarda, dibində balıq Allaha ibadət edir. Allaha dua edir. O duanın adı, alimi bağışla. Ona köməklik et. Qarışqa yuvasında Allaha ibadət edir. O yuva istəyir Azərbaycanda bizim müsəlman ölkəmizdə olsun, istərsə də hər hansı bir kafir ölkəsində olsun. Hər bir zamanda, hər bir məkanda, dəyərli qardaşlarım, Allah subhanahu və tealaya ibadət olunur. O, göylərdə də, yerlərdə də ibadətə haqqı satan yeganə məbuddur. Ən uca aləmlərdə Allaha ibadət olunur. Mələklər. Lə yəsun Allaha mə əmərahum və yəfəalunə mə yu'mərun. Allah onlara nə əmr edirsə, onlar onu edirlər. Bir an belə olmuş olsa asi olmurlar Allaha. Eləcə də yerin dərinliklərində, dibində də Allaha ibadət olunur. Qarışqalar, həşəratlar, soxulcanlar, qurdular hamısı Allaha ibadət edir. Quruda, suda yaşayan hər şey, göydə uçan hər şey, hər bir zamanda, hər bir məkanda Allaha ibadətdədirlər. İnsanlar və cinlər, hər yerdə Allaha həmd olsun, Allaha ibadət var. Əziz qardaşlarım, Allah subhanahu və tealanın ibadəti müəyyən vaxtdan, məkandan asılı deyil. Yəni, uca Allah olmamışdır ki, bu saatda Allahdan başqasına ibadət etmək icazəlidir, qalan saatlarda isə ancaq Allaha ibadət eləməlisən. Və yaxud da bu məkanda Allaha ibadət etməyə bilərsən, qalan məkanlarda isə Allaha ibadət etməlisən. Əksinə, dəyərli qardaşlarım, hər yerdə Allaha ibadət olunur. Allah Rasulü sallallahu aleyhi və sələm buyurur ki, Cü'ilət liyəl ardu məscidən və tahura. Yer üzü mənim üçün namaz qılmağa yer, təyəmmüm etmək üçün paç, təmiz qılınıb. Həm onun üçün, həm də onun ümməti üçün. Lakin bəzi vaxtlar, bəzi günlər, bəzi saatlar, bəzi gecələr, bəzi aylar, bəzi məkanlar var ki, orada insan Allaha ibadət edən zaman daha çox savab qazanır. İnsan ilin hansı ayında istəsə oruç tuta bilər. Hansı ayda oruç tutsan Allah Taala sənin mükafatını verir. Amma Ramazan ayında tutulan orucun mükafatı daha çox, daha üstündür. İlin hansı günündə istəyirsən Allaha dua et. Gecə, gündüz
Nə vaxt isə Allaha dua et. Amma gecənin axır üçdə birində edilən dua, cümə günü asırla məğrib arasında olunan dua daha əfsəldir. Bunlar saatlar içərisində ən üstün saatlar. Hallar içərisində üstün hallar da var. Məsələn, yağış yağan zaman. Bütün vaxtı dua zikir Allah yanında eşidilir. Yağış yağanda isə daha tez eşidilir. Allah Resulü sallallahu aleyhi ve sellemden gelir. Günler içerisinde en üstün gün cümə günü. Bütün sədəqələr qəbuldur. Ama cümə günü verilen sədəqə daha çok mükafatı var. Beş vaxt namaz. Hansı günü qılırsan qıl fəzilətlidir. Ama cümə gününün sübh namazı məsciddə qılınan imamla digər günlərdəki bütün namazlardan əfsəldir, üstündür. Yəni bunda da fayda bizlər üçündür, dəyərli qardaşlarım. Allahın bizim ibadətimizə ehtiyacı yoxdur. Uca Allah bizim üçün günlər seçib, saatlar seçib, aylar seçib ki, orada bizlər daha çox savab qazanaq, daha çox mükafatlar qazanaq. Yer üzünün hər yerində namaz qıla bilərik. Qəbirsanlıq və hamamdan başqa. Amma məsciddə qılanda daha çox savab mükafat qazanırıq. Dəyərli qardaşlarım, Şeyx davam edir. Lə yəxlu min ilmihi məkən. Elə bir məkan yer yoxdur ki, Allahın elmi oranı əhatə etməsin. Uca Allahın elmi göylərdə də, yerlərdə də hər bir məkanı, yeri əhatə edir. Uca Allah buyurur. Ələm tərə ənnallaha yə'ləmu mə fis səməvəti və mə fil ard. Sən bilmirsənmi ki, Allah Teala göylərdə də, yerlərdə də olan hər bir şeyi bilir. Mə yəkunu min nəcvə thələfətin illə huvə rabi'uhum. Üç nəfər arasında gedən elə bir xəlvət, söhbət, danışıq yoxdur ki, onların dördüncüsü Allah olmasın. Və lə xamsətin illə huvə sədisuhum. Elə bir beş nəfər arasında gedən xəlvət, danışıq yoxdur ki, onların altıncısı Allah olmasın. Və lə ədnə min zəlikə, istərsə bundan üçdən, dörddən, beşdən də az olsun, bir, iki, istərsə də bundan əkdər, və lə əksər, daha çox olsun. İllə huvə mə'ahum eynə məkənu. Onlar haradadırlarsa, Allah onlarla. Dəyərli qardaşlarım, həqiqətən də Allahın elmi hər bir şeyi əhatə edir. Uca Allah buyurur, onlar haradadırlarsa Allah onlarladır. Ayənin davamında bizə bildirir ki, Allahın elmi onlarla birlikdədir. Uca Allah zatı ilə ucalardan da uzada olan səmaların üzərindədir. Amma elmi hər yerdədir. Elmi hər bir şeyi əhatə edib. Allah onlarladır. Sonra qiyamət günü onlara nə etdiklərini xəbər verəcək. Allah hər şeyi bilir. Bu ayə, Əl-Mücadilə surəsi 7-ci ayə, dəlil, açıq aydın sübutdur ki, insanlar ilə birlikdə olan Allahın elmidir. Özü, zatı ilə səmada, arşın üzərindədir. Baxın, İnnallaha bi kulli şeyin Alim. Başka bir ayet Allah Teala buyurur. Huvellezî halaka semâvâti vel arda fî sitteti eyyâmin thumme istavâ alel arş. O göyleri ve yeri 6 günde yarattı. Sonra erşin üzerine uzalıp orada karar tuttu. Ya'lemu mâ yelicu fil ardi ve mâ yahrucu minhâ. O yere gireni de bilir, yerden çıkanı da bilir. وَمَا يَنْزِلُ مِنَ السَّمَاءِ وَمَا يَعْرُجُ فِيهَا Semadan ineni de bilir, semaya kalkanı da bilir. وَهُوَ مَعَكُمْ اَيْنَ مَا كُنْتُمْ Siz haradasınızsa Allah sizinledir. وَاللّٰهُ بِمَا تَعْمَلُونَ بَصِيرٌ Allah sizin ettiklerinizi görür. Bakın değerli kardeşlerim. وَهُوَ مَعَكُمْ اَيْنَ مَا كُنْتُمْ Siz haradasınızsa Allah sizinledir. Ayənin əvvəlinə baxanda nədən söhbət gedir? Allahın elmindən. Allahın elmi hər yerdədir. Sonra Allahın basaratı, görməsi hər yerdədir. Özü isə zatı ilə arşın üzərindədir. Ya'ləmu mə beynə əydihim və mə xalfəhum. Allah sizin
keçmişlərinizi də bilir, gələcəyinizi də bilir. Dəyərli qardaşlarım, həqiqətən də uca Allah keçmişdə olanı da bilir, hal-hazırda olanı da bilir, gələcəkdə olanları da biləcək. Uca Allahdan gizlin, xəlvət heç nə qalmır. İnna Allaha la yakhfa alayhi şey'un fil ard ve la fis sema. İstər yerdə, istər səmada heç nə Allahdan gizlin qalmır. Xəlvət qalmır dəyərli qardaşlarım. Allah subhanahu ve taala əzəldən hər şeyi bilib sonra onu lövh-i məhfuzda yazıb. Bütün o bildikləri. Əzəldən Allah Teala hər şeyi bilib, sonra bütün o bildiklərin lövh-i məhfuzda yazıb. Dəyərli qardaşlarım, Allah Teala daima və əbədiyyən hər şeyi bilir. Elə bir zaman hissəsi, zaman dilimi yoxdur ki, ora Allahın oradan xəbəri olmasın. Allahın elmi oradan xəbərsiz olsun. Allah onu bilməsin. Uca Allah 7 qat səmalardan da yuxarıda arşın üzərində olan zaman yerdə qara qarışqanın zülmət gecədə qara qayanın üzərində atdığı addımın səsin eşidir, onun damarlarından gedib gələn qanı görür. Allahu Ekber. Bunu əqil təsəvvür eləyə bilməz. Qəlblər bunu başa düşə bilməz. İnsan bunu nəyəsə bənzədə bilməz. Allahın elmin nəyəsə bənzədə bilməz. Allahın elmin dərk etmək olmaz. Ona görə də biz uca Allahın, gözəl adların, uca sifətlərin hamısını ispat edirik, inanırıq, təsdiqləyirik, lakin bənzətmirik. Bənzətsə də mümkündür. Keyfiyyət vermirik. Keyfiyyət versə də mümkündür. Bazara bilmərik. Ola bilməz bu, dəyərli qardaşlarım. İnkar etmirik və təhrif də etmirik. Dəyərli, möhtərəm qardaşlarım, Allah subhanahu və teala əzəli və əbədi elmi ilə hər bir yerdə, hər bir zamanda olan şeyləri bilir. Uca Allah arşın üzərindədir. Səmada, ucada olan arşın üzərindədir. Lakin elmi isə hər bir yerdədir. İmam Malik rahimehullahın dediyi kimi Allah öz zatı ilə səmalardan da ucada olan arşın üzərindədir. Onun elmi isə hər yerdədir. Dəyərli qardaşlarım, Allah subhanahu ve taala nə baş verir, nə baş verəcək, necə baş verəcək, necə hansı qaydada baş verəcək, necə hansı qaydada baş verir, hamısını bilir. Onun elmindən heç nə gizlin qalmır. Alimil qayb. Allah Teala qeybi bilir. La ya'zubu anhu mithqalu zarratin fis semawat ve la fil ard. Mütləq göylərdə və yerdə zərrə qədər bir şey də Allahdan gizlin qalmır. Ve la asgharu min zalik. Zərrədən də kiçik şey belə Allahdan gizlin qalmır. Ve la ekber. O zərrədən böyük bir şey belə Allahdan gizlin qalmır. İllə fi kitabin mubin. Hamısı Allahın elmi ilə bilir. Açıq aydın kitabda lövh-i məhfuzda yazılır. Allah əzəli əbədi elmi ilə hər şeyi bilir. Sonra onu lövh-i məhfuzda yazıb. Dəyərli qardaşlarım, demək fəfərraqa beynə zətihi subhanahu və ta'ala və ilmihi. Allah Teala öz elmi ilə zatını ayırır. Zatı ilə elmini ayırır. Belə ki, elm özü haqqında deyir ki, mən göyləri yeri 6 gündə yaradıb, sonra ərşin üzərinə uzaldım. Özü haqqında xəbər verir ki, mən arşın üzərindəyəm, amma elmim isə hər yerdə, hər bir məkandadır. Dəyərli qardaşlarım, şeyx İbn Qudamə Əl-Məqdisi rahimehullah davam edir. Deyir ki: "Və la yuşğiluhu şə'nun an şə'nin." Yəni Allah subhanahu və taala yaradır. Ruzi verir. Həyat verir. Həyat alır. İzzətləndirir. Ucaldır. Alçaldır. Zəlil edir. Kimini kasıb edir,
kimini zencinidir. Kulle yevmin huve fî şe'n. O her gün bir iştedir. Yaradır, öldürür, ruzu verir, ucaldır, alçaldır, zencinedir, kasıp edir, dua edenin duasına cevap verir, köməklik isteyene köməklik edir, bütün məhlukatını idare edir ve değerli kardeşlerim, həqiqətən də bunların heç biri Allah'ı məşgul etmir. Yaradılmışlar iki işi eyni anda görə bilməz. Buyurur ki şeyh, فَاِنَّ الْمَخْلُوقُ اِذَا اشْتَغَلَ بِعَمَلٍ فَاِنَّهُ لَا يُمْكِنُ اَنْ يَنْشَغِلَ بِعَمَلٍ اَخَرٍ. Yaradılmışlar, insanlar, cinler, heyvanlar, her bir şey. Bir işi gören zaman mümkün değil ki başka bir işi de aynı anda görsün. Başka bir işle de meşgul olsun. Ancak Allah subhanehu ve teala aynı anda sonsuz işler görür. Sayını bilmiyor ki. Miqdarını bilmir. Eyni anda kasıb da edir, zəngin də edir. Həyat da verir, kiməsə övlad bəxşirir, kimisə canını alır. Görürsünüzmü? Biz bunu özümüz müşahidə eləyə bilərik. Bir kənddə həmin günü övladlar da dünyaya gəlir, dünyasını dəyişənlər də olur. Hamısı eyni gündə, eyni vaxtda, eyni məkanda. Eləcə də həmin günü kimsə zənginləşir, imkanlaşır, kimsə kasıblaşır. Kiminsə duası qəbul olur, kiminsə Allah istədiyini verir, kiminsə zəif və zəlil olur. Allah subhanəhu və teala öz kamil qüdrəti ilə, öz kamil gücü, qüdrəti ilə eyni anda çoxlu, sonsuz sayda işləri görür. Şeyx buyurur, İbn Qudamə Əl-Məqdisi, Cəllə anil eşbahi vel endar. Allah subhanahu ve taala mehlukatına okşamır. Buyurur ki fele yushbihuhu şeyun min mehlukatihi. Mehlukatından hiç ne, yarattıklarından hiçbiri Allah'a okşamır. Elece de Allah yarattıklarından hiçbirine okşamadığı kimi yarattıklarından da hiçbiri Allah'a benzemeyir. Değerli kardeşlerim, Celle sözü yani azuma şe'nuhu subhanehu ve teala. Allah'ın şani, megamı uzadır. Böyüktür. Allah subhanehu ve teala yaratmış olduğu mehluklardan hiçbiri ona benzemir. Onun hiçbir tayı, şeriki, okşarı, benzeri, ona beraber hiç ne yoktur. Hiç kim ona okşamır, hiç kim ona şerik değil, heç kim ona tay ola bilməz, heç kim ona bərabər ola bilməz, heç kim ona bənzəyə bilməz. Allah Teala buyurur, leysə kəmitlihi şey, ona bənzər, onun mislində olan heç nə yoxdur. Və huvə səmi'ül basir, o eşidir, o görür. Və ləm yəkun ləhu kufuvən əhəd, Allaha oxşar, Allaha bərabər heç nə yoxdur. Müşriklər bir gün Muhammed sallallahu aleyhi ve selleme gelip deyirlər. Ey Muhammed, bize Rabbinden danış. İbadet elədiyin Rabbinden danış. Onun hakkında bize haberler söyle. Allah Resulü sallallahu aleyhi ve sellem dayanır. Allah Teala İhlas suresi nazil edir. Kul de. Huvallahu ehad. O Allah tektir. Allahu samed. Allah mühtac değil. Hiç kime, hiç neye ihtiyacı yoktu. Lem yelid ve lem yulad. O ne doğmamış, ne de doğulmamıştır. Ve lem yekun lehu kufuven ehad. Ona okşar, ona tay, onun mislinde, onun şerikinde, onun beraberinde hiç ne yoktur değerli kardeşlerim. Allah subhanehu ve teala özüne yoldaş seçmekten, yoldaş seçmeyden paç ve müqəddəsdir. Ve tenezzehu ani sahibeti vel evlad. Allah Teala özüne yoldaş seçmekten, evlad götürmeyden münezzehtir, uzaqdır. Değerli kardeşlerim, hakikaten de evladlar Allah'ın ona ihtiyacı yoktur.
yaratılmışların, insanların yoldaşa, evlada ihtiyacı var. Allah Subhanahu ve Teala yoldaşa, hayat yoldaşına, evlada ihtiyacı yoktur. Çünkü o mehlukları yarattıkları kimi değil. Allah Teala ihtiyaçsızdır. Allah Teala zayıf değil. Allah'ın neyse ihtiyacı, neyse kömeliği yoktur axı. Ki özüne evlad götürsün. Özüne yoldaş götürsün. İnsan ne için evlenir? Özüne şerik olsun, kömelik olsun, tek kalmasın, ihtiyaçların ödeme karşılamak için hayat yoldaşı olsun. Övladlar dünyaya getirir ki, o övladlar onun elinden tutsun. Zayıf çağında ona kömelik eləsinler, xidmət eləsinler. Zayıfın övlada, aciz olanın, ihtiyaclı olanın övlada yoldaşı ihtiyacı var. Allah Subhanahu ve Teala ihtiyatsızdır. Allah Subhanahu ve Teala mütlek kudret, kuvve sahibidir. Zul kuvvetil metin. Kuvvet sahibi ve el metindir. Allah Teala yarattıkları kimi değil. Ki övlada, yoldaşa ihtiyacı olsun. Ne övlada, ne de değerli kardeşlerim, yoldaşa ihtiyacı yoktur. Ancak değerli kardeşlerim, yaradılmışların ihtiyacı var. İnsan tek yaşayabilmez. Ve halaqnakum ezvaca. Biz sizi cüt cüt yarattık. Bir kişi bir kadın yarattık. İnsan tek, yani kişi kadınsız, kadın da kişisiz yaşayabilmez. Eləcə də ailə övladsız qala bilməz. Çünki onların bir-birini tamamlayırlar. Bir-birlərini təkmilləşdirirlər. Ehtiyacları var. Allahın isə heç nəyə ehtiyacı yoxdur. Həmçinin dəyərli qardaşlarım, övlad valideyindən bir hissədir. Övladlar atadan bir parçadır. Atadan, anadan bir parçadır. Allahın oxşarı yoxdur ki, ona hissə olsun, ondan bir parça olsun. Değerli, mühterem kardeşlerim, bütün bunlardan başa düşürük ki, həm nəqli dəlillər Quran sünnə, həm də əqlən insan bu dəlilləri oxuyandan sonra dərk edir ki, Allah'ın evlənməyə, övlad sahibi olmağa, yoldaş sahibi olmağa ehtiyacı yoxdur. İnsanın ehtiyacı var. Əgər bir insan Allah'a övlad izafə edirsə, Allah'ın oğlu var deyirsə, o Allah'ı uzatmır, naqisləşdirir. Kamilləşdirmir, əksinə dəyərli qardaşlarım, özü kimi zəif göstərir. Allah Teala bizi bundan qorusun. Dəyərli qardaşlarım, Allah Subhanahu ve Teala nə doğmamış, nə də doğulmamışdır. Onun heç bir tayı bərabəri də yoxdur. Bu haqda ayətlər çoxdur. Allah Subhanahu ve Teala o Allah'a kızlar, Allah'a oğullar nisbət edənlərə çoxlu ayələr ilə, dəlillər ilə rəddiyə verir. Həm Quran sünnə, həm də gözlə görülə bilən, müşahidə olunan dəlillər ilə. Nasranilər Allah'a övlad izafə edərək demişlər ki, Əl-Məsih ibnullah. Məsih İsa Allah'ın oğludur. Yahudilər isə Allah'a övlad izafə edib demişlər ki, Üzeyr ibnullah, salih kişi olan Üzeyr Allah'ın oğludur. Cahiliyyə dövründə yaşayan Məkkə müşrikləri isə demişlər ki, Əl-Mələikətü Bənətullah, mələklər Allah'ın qızlarıdır. Bütün İslamdan savayı dinlərdə bu cür batil etiqad var. Batil düşüncə, əqidə etmə var. Allah Teala bunların hamısından münəzzəhdir. Allah Teala onlara Quranda elə bir ayet söyləyir ki, ağılların işlətmələri üçün. Deyir ki, Enne yekunu lehu veledun ve lem tekun lehu sahibe. Onun yoldaşı olmaya olmaya neler övladı olabilir? Onun zövcəsi olmaya olmaya necə yoldaş olabilir? Bu elə bir cavabdır ki onlara. Onların her üç tayfanın üçü de deyir ki, Allah'ın zövcəsi yoxdur. Allah'ın övladı yoxdur. İstər nasraniler, İstər Yahudilər, istər cahiliyyə dövründəki müşriklərin hamısı etiqad edirdi ki, Allah'ın yoldaşı yoxdur. Allah'ın zövcəsi yoxdur. Allah Teala deyir ki, yaxşı,
Mənim zövcəm olmaya olmaya necə övladım ola bilər? Ağıllarını işlədmələri üçün. Dəyərli möhtərəm, qardaşlarım, Allah bütün bunların hamısından münəzzəhdir. Allaha yaraşmaz ki, özünə yoldaş, övlad götürsün. Amma insanlar, məxluqlara yaraşar ki, evlənsinlər. Yaraşar ki, oğul uşaq sahibi olsunlar. Hətta alimlərə sual verirlər ki, bir insan evlənir, lakin zürriyyət sahibi olmaq üçün yox. Övlad dünyaya gətirmək üçün yox. Bu niyyətlə evlənir. Şeyxlər deyirlər ki, bu doğru deyil. Sənin evlənmədə əsas qayən zürriyyət, salih övladlar dünyaya gətirmək olmalıdır. Salih zürriyyət qoymaq olmalıdır özündən sonra. Evlənməkdə əsas budur. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, evlən. Fəinni mukəfirun bikumul uməmi. Mən qiyamət günü ümmətləri yanında sizin çoxluğunuzla övünü fəxr eləyəcəm. Bu hədisdən də başa düşürük ki, evlənmədəki əsas qayələrdən, məqsədlərdən biri də salih zürriyyət qoymaqdır. İnsanın evlənməyə ehtiyacı var. İnsanın çoxlu zövcələr ilə evlənməyə ehtiyacı var. Çoxlu həyat yoldaşları ilə evlənməyə ehtiyacı var. Kişi bir yoldaş ilə kifayətlənə bilməz. İnsanın təbiətində bu yoxdur. Allah Taala insanı elə yaradıb ki, bir zövcə ilə kifayətlənə bilməz. Uzra Allah Quran-ı Kerimdə buyurur: "Fənkihu mə təbələkum minən nisəi." Xoşunuza gələn qadınlardan evlənin. Məthnə ikisi ilə. Və sülətə üçü ilə və rubə'ə dördü ilə. Alimlər deyirlər ki, Allah Taala ayədə iki ilə başladı. Uca Allah ən fəzilətlisi, ən üstünü insan üçün ən faydalı olanla başlayır. Baxın, dedi, xoşunuza gələn qadınlardan ikisi və ya üçü və ya dördü ilə evlənin. Əgər dolandıra bilməyəcəksinizsə, biri ilə kifayətlənin. Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi də göstərir ki, insan tək zövcə ilə yaşaya bilməz. Onun zövcələrə evlənməyə ehtiyacı var. Abdullah ibn Abbasın, Allah ondan vatasına razı olsun, dediyi kimi, bu ümmətin ən xeyirliləri, həyat yoldaşları, zövcələri ən çox olanlardır. Dəyərli, möhtərəm qardaşlarım, Allah Taala bizi elə yaradıb ki, bizim yoldaşlara ehtiyacımız var. Övladlara, zürriyyətə ehtiyacımız var. Allahın isə, dəyərli qardaşlarım, ehtiyacı yoxdur. Uca Allah yoldaşa, övlada ehtiyacı yoxdur. Uca Allah buyurur: وَقَالُ اتَّخَذَ الرَّحْمَنُ وَلَدَى. Onlar dedilər ki, Ər-Rəhmən özünə övlad götürdü. Sonra Allah Teala onların bu sözlərini nə qədər batil, nə qədər, dəyərli qardaşlarım, xatalı olmasını qeyd edir. Uca Allah buyurur, onlar dedilər kafirlər, mərhəmətli Allah özünə övlad götürmüşdür. Allah Teala deyir, siz olduqca pis bir iş tutdunuz. Bundan az qaldı, göylər parçalansın, yer yarılsın və dağlar yerin dibinə qopub uçsunlar. Bütün göydə və yerdə olan hər şey Allahın quludur. Hər şey Allaha möhtacdır. Hər şeyin ruhusunu Allah verir. Hamısı Allahın quludur. Elə isə qul olan şey, ehtiyaclı olan şey, ehtiyatsızla yan yana tutula bilərmi? Ehtiyaclı olan, qul olan, zəif olan yoldaş, övladlar, heç nəyə ehtiyacı olmayan Allaha tay ola bilərmi? Heç nəyə ehtiyacı olmayan Allaha övlad, ehtiyaclı övladı izafə eləyə bilərmi? Dəyərli, möhtərəm qardaşlarım. Demək, bu məsələdə üç firqə zərurətə düşür. Nəsranilər, Məryəm oğlu İsa'ya Allahın oğlu deməklə, Yahudilər, Üzeyr aleyhissələmə Allahın oğlu deməklə, mələklər isə cahiliyyə müşrik ərəblər isə mələklər Allahın qızlarıdır deməklə.
İbn-i Kudame el-Magdisi rahimahullah devam edir ki, onun hükmünü bütün yarattıkları yerine getirir. Onun vermiş olduğu emirlere, vermiş olduğu hükümleri, təqdir etmiş olduğu qədəri bütün məxluqatı yerinə yetirir. Boyun əyir. Buradakı qədərdə məqsəd Allahın kövni istəkləridir. Yəni, yaratmaq, diriltmək, ruzu vermək, idarə olunmaq, hamısı uca Allahın kövni iradəsidir. Əl-hükmül qədəri nəfidun fi cəmi'li ibad. Allahın qədəri, hökmünü bütün yaratdıqları yerinə yetirir. Heç yer üzərində bir insan Allahın qədərində, təqdir etmiş olduğu hökmdə Allaha asi ola bilməz. İstər o mümin olsun, istərsə də kafir olsun. İstər canlı, yaranmış məxluqlar olsun, istərsə də cansız məxluqlar olsun. Heç kim Allaha asi ola bilməz. Bütün məxluqatın hamısı Allahın qəzasında və qədərində ona itaət edir. Onun hökmünə qırağa çıxıb asi ola bilməz. Heç kəs bunu bacara bilməz. Kim bacarırsa ölməsin. Kim bacarırsa əbədi yaşasın. Kim bacarırsa acmasın. Kim bacarırsa yağış yağmağın qabağını alsın. Kim bacarırsa övladı olmasın. Dəyərli qardaşlarım. Bunlar hamısı Allahın qədəridir. İnsana vermiş olduğu hökmdür. Və bu hökmlərdə yer üzərində heç bir yaratdığı ona asi ola bilməz. Bunlar Allahın qədəri hökmləridir. Yəni, insan bacarırsa ölməsin. Bacarırsa Allahın vermiş olduğu ruzunun qabağını alsın. Allahın rububiyyətindən qırağa çıxsın. Allahın yaratmağından, öldürməyindən, diriltməyindən, ucaltmağından, alçaltmağından, zəngin etməyindən, kasıb etməyindən, övlad bəxş etməyindən, işlərin idarə olunmağından Allahdan qırağa çıxsın. Özü-özünü idarə etsin. Bu mümkün deyildir, dəyərli, möhtərəm qardaşlarım. Amma şəri hökmlərdə isə Allah subhanahu və teala istəyir ki, insanlar ona ibadət eləsin. Və lə yarda li ibadihil kufur. Razı deyil ki, kimsə ona şirk qoşsun, küfr eləsin. Amma bu işdə insana ixtiyar da verir. Seçim qabiliyyəti də verir. Kövni istəyində heç kəs Allahdan qırağa çıxa bilməz. Allahın əmrlərindən qırağa çıxa bilməz. Bir an belə, bir məkan belə olmuş olsa. Uca Allah yerə, göyə deyir ki, gəlin ya könüllü, ya da demək, istəməyə, istəməyə olaraq mənim hökmümə girin. Alə ətəynə dayi'in. Biz sənin razı olaraq hökmünə girdik. Allah subhanahu və teala göyləri və yeri yaratdıqdan sonra hamısını öz hökmünə daxil edir. Hamısını özü idarə edir. Hamısının ruhsunu özü verir. Hamısını özü öldürür, hamısını özü dirildir. İstədiyini zəngin edir, istədiyini isə kasıb edir, dəyərli qardaşlarım. Şəri hökmlərdə isə uca Allah istəyir ki, biz ona ibadət edək. Haq yolda olaq. Küfür və şirk qoşmayaq. Amma bizə ixtiyar da verir. Seçim qabiliyyəti də verir. Dəyərli möhtərəm qardaşlarım. Demək, onun hökmünü bütün yaratdıqları yerinə yetirir. Heç kəs bacara bilməz ki, ruzusunun Allah tərəfindən gəlməyinin qabağını alsın. Heç kəs bacara bilməz ki, ölməsin. Heç kəs bacara bilməz ki, yatmasın. Heç kəs bacara bilməz ki, mən özümə atacam, suya boğulmayacam. Allah sənə boğulmaq əmri, qəzası, qədəri yazıbsa boğularsın. Dəyərli qardaşlarım, ona görə də bəzi insanlar var ki, deyir ki, mən 20-ci mərtəbədən özümə atacam. Allah istəsə, sağ qalacam, istəsə öləcəm. Yəni, Allahı imtihan eləmək istəyir, dəyərli qardaşlarım. Allahı imtihan edir. Çünki elə 20-ci mərtəbədən yıxılan var ki, ölmür. Elə adam var ki, bir mərtəbədən yıxılır, ölür. Allahı imtihan edir, ixtibar edir. Uca Allah deyir ki, Allah görmüş olduğu işlərdə sual olunmur. Vahum yüsəl. Onlar sual olunurlar.
La yus'alu amma yef'alu ve hum yus'alun. Allah görmüş olduğu işlerde sual olunmaz. Allah'a demey olmaz ki Allah Teala bazarırsa beni öldürsün, bazarırsa beni öldürmesin. Eksine insan sual olunur. Değerli kardeşlerim, Şeyh buyurur ki, onu ağıllar tefekkür etmek ile, fikirleşme ile dərk edə bilmezler. Ağıl ne kadar fikirleşirse fikirleşsin, Allah Subhanahu ve Teala'nı dərk edə bilmez. Qəlblər ne kadar Allah'ı təsəvvür etməyə çalışsa da təsəvvür edə bilməz. Ona göre de la tumaffiluhul uqulu bit tefkir. Ağıllar fikirləşmək ilə Allah'ı nəyəsə bənzədə bilməzlər. İnsan ne kadar fikirləşirsə fikirləşsin deyə bilməz ki Allah filan şeyə bənzəyir. Xeyr. Vəlen nufusu bit tasvir. Qəlblər də təsəvvür etməyə, nə qədər insan Allahı təsəvvür etməyə çalışsa da onu dərk edə bilməz. Çünki Allahın bənzəri yoxdur. Oxşarı yoxdur. Özündən başqa heç kim onun zatını bilmir. Özündən başqa heç kim onun zatını bilmir. Onu tanımır. Dəyərli, möhtərəm qardaşlarım, heç kəsə də icazəli deyil ki, oturum Allahın zatı barəsində fikirləşim. Oturum görüm Allah necədir. Qoy fikirləşim. Görüm Allah nəyə bənzəyir. Qoy fikirləşim. Görüm Allah nəyə oxşayır. Bazara bilmərsən. Bazara bilmədi gün kimi də. Sənə bunu oturub buna vaxt ayırıb fikirləşməyin də haram da olmaz. İcazəli deyil. Dəyərli, möhtərəm qardaşlarım. Bu həm mümkün deyil, həm də insan bunu edə də bilməz. Onun üçün icazəli deyil. Və la yuhituna bihi ilmə. Heç bir elm Allah'ı əhatə edə bilməz. Allah Teala buyurur, Lə tudrikuhul əbsar. Gözlər onu dərk edə bilməz. Və huvə yudrikul əbsar. O gözləri dərk edər. Dəyərli qardaşlar, insan günəşə baxan zaman onu tam görə bilir, ayı tam görə bilir, xeyr. Günəş nə qədər görünürsə o qədər görür. Ay nə qədər görünürsə o qədər görür. Binaya baxırıq, dağlara baxırıq məsələn. Dağları bütövlükdə görə bilirik, xeyr. Sağın görən bilirik, solun görən bilirik, arxasını görən bilirik, yuxarısını görən bilirik. Nə görülürsə biz onu görürük. Nə qədər də cihazlar çıxsın, dağları dərk edə bilməz. O, günəşləri, ayları dərk edə bilməz. Baxın, kosmosdan çəkirlər, göy buradan düşür, amma o biri tərəfi düşmür. Ən yüksək cihazlar. Güneşi çekirlen, güneşin bir tarafını görsen, arkasını görmürsen, ulduzları hemsinin, texnikanın bu kadar inkişaf elədiyi bir dövrdə. Eğer hele bu cür sema cisimlerin göre bilmiriksə, Allah subhanahu taala'nı insan dərk eləyə bilər, Allah'ı fikirləşib, Allah'ı təsəvvür eləyə bilər, Allah'ı nəyəsə bənzədə bilər? Əsla, əsla, dəyərli qardaşlarım, Allah taala buyurur ki, leysə kəmithlihi şeyun, ona bənzər heç nə yoxdur. Burada uca Allah bizi çağırır ki, Allah'ı demək nəyəsə bənzətməkdən çəkinin. Nəfyun lil mümətənə. Anhu subhanahu ve ta'ala. Nəyəsə Allah'a oxşatmaqdan uzaq durun. Haramdır, olmaz. Fələ əhədun yuməfiluhu. Heç kim Allah'a bənzəyə bilməz. Allah'a tay ola bilməz. Eləcə də heç kimi Allah'a bənzətməyin. Allah'a tay tutmuyun. Ve la ahadun yushbihuhu. Hiçbir şey Allah'a benzemir. Allah da hiçbir şeye benzemir. Ve la ahadun yukafihi. Hiçbir şey Allah'a tay olabilmez. Beraber olabilmez. Leyse kemithlihi şeyun. Allah'ın hiçbir benzeri, ona okşar, ona benzer hiç ne yoktu. Ve huve semi'ul basir. O eşidendi, o gören. Allah Teala birinci özünün nəyəsə bənzənməsin, nəyəsə oxşamasın bizə bildirir ki, Allah heç nəyə oxşaya bilməz. Nəfi olunur, inkar olunur. Sonra ispat edir özü haqqında bizə xəbər verir ki, Allah eşidir, Allah görür. Ona görə də dəyərli qardaşlarım, biz Allahın zatı barəsində, onun sifətləri barəsində, onun gözəl adları barəsində ancaq və ancaq Quran sünnədə nə varsa o qədər bilib, o qədər əməl edə bilərik.
bundan sabahı qiyasla, yuxu görmək ilə Allah barəsində danışmaq olmaz. Alimlər qiyas, əsli dəlillərdən olan qiyas barəsində deyirlər ki, qiyas olan ancaq fikri hökmlərdə, əqidədə, mənhəcdə qiyas olmaz, müqayisə eləmək olmaz. Nə qədər belə xatalara düşən insanlar var, elə deyirmi? Qardaş, axı bu müqayisə eləyəndə onlar düz bir səhv olunur axı. Əqidədə, minhəcdə qiyas olmaz. Əqidə, minhəc Quran sünnə ilə götürülür. Sahabələr necə başa düşürlərsə. Əqidədə, minhəcdə qiyas olmaz. Ona görə də biz deyirik ki, ifbətun bilə təmfil, tənzihun bilə təatil. Allahın adların və sifətlərini ispat edirik, bənzətmədən, oxşatmadan. Uca Allahı nöqsanlardan münəzzəh edib uzaq tuturuq, inkar etmədən. Allah Taala özü barəsində nələri xəbər veribsə, adların, sifətlərin hamısına iman gətiririk. Eləcə də özü barəsində nələri inkar edibsə, onlara biz də inkar edirik. Uca Allah bu, lə təxuduhu sinətu və ləyəm. Allah nə mürcüləmir, nə də yatmır. Mən də etiqadım budur ki, Allah mürcüləmir, Allah yatmır. Allah Taala buyurur ki, onun övlada, onun yoldaşa ehtiyacı yoxdur. Mən də deyirəm ki, Allahın övladı ehtiyacı yoxdur, Allahın yoldaş götürməyə ehtiyacı yoxdur. Allah özü barəsində nələri qəbul etmirsə, mən də biz bir müsəlman kimi qəbul etməməliyik. Allah Taala deyirsə ki, mən Adəmi iki əlimlə yarattım, biz də inanıb ehtiqar etməliyik ki, Allahın iki əli var. Allah Subhanahu və Teala görür, eşidir. Biz də deyirik, Allah Taala görür, eşidir. Allah Taala danışır. Onun danışması səsdən ibarətdir, hərfdən ibarətdir. Biz də deyirik ki, bəli, Allah danışır. Onun danışması səsdən və hərfdən ibarətdir. Necə bilmirik? Təhrif etmirik, oxşatmırıq, inkar da etmirik. Allah Subhanahu və Teala danışıb, iblislə danışıb. İblis Allahı eşidib, fəni eşidib. Allah cənnət əhlilə danışıb, danışacaq. Allah, Allahı onlar eşidir, onlar da Allahı eşidirlər. Allah Taala Muhammed sallallahu aleyhi ve sellemə danışıb, Allah Taala Musa ilə danışıb, Allah Taala cəhənnəm əhli ilə danışır, Allah Taala iblislə danışıb. Quran Allahın kəlam sifətidir. Allah Taala o Qur'anı həqiqətənlə danışmışdır. Uca Allah istədiyi vaxt, istədiyi ilə istədiyini danışır. Bimən şəə, bimə şəə və mətə şəə. İstədiyi ilə, istədiyi vaxt, istədiyini danışır. Uca Allah danışır. Biz bunu inkar edə bilmərik, bənzədə bilmərik, keyfiyyət verə bilmərik, eləcə də təhrif edə bilmərik. Deyə bilmərik ki, Allah Taala danışır, amma ayrı bir yerdə danışır. Yəni, Allahın zatı, danışması onun zatından kənardadır. Xeyr. Uca Allahın adları və sifətləri, dəyərli qardaşlarım, onun zatı ilə əlaqəlidir. Allahın elmi onun zatı ilə əlaqəlidir. Allahın eşitməsi onun zatı ilə əlaqəlidir. Allahın danışması onun zatı ilə əlaqəlidir. Allahın görməsi onun zatı ilə əlaqəlidir. Lakin təhrif əhli deyir, Allah danışır. Lakin onun danışması başqa bir məkandadır. Harada bilmirik. Allah da görür. Bəli, görür. Amma harada görür, bilmirik. Bu Allahı görmək, ispat eləmək sayılır. Allah da danışır, ancaq bilmirik, harada danışır. Yerin bilmirik. Allah Taala eşidir, amma eşitməsi yersizdir. Başqa harda da bilmirik. Dəyərli qardaşlarım, bax belə insan Quran və sünnədən və sələfin yolundan bircə damcı qırağa çıxanda bax belə ziddiyyatlara düşür. Möhtərəm qardaşlarım, Allah Subhanahu və Teala hər şeyə qadirdir. Allahın üzü var, Allahın iki əli var. Lakin özünə layiq olan tərzdə, özünün əzəmətinə, özünün şəninə olan layiq tərzdə. Biz də etiqar edirik buna. Allah Taala deyir, mənim əlim var, mənim üzüm var, kullu şeyin həlikun illə vəcəh. Özü deyir Allah Taala ki, o gün hər şey həlak olacaq Allahın üzündən başqa. Əssalam.
Mən neyəm ki, duram, buna jozum gətirəm, bunu bənzədəm. Yadullahi fəvqə əydiyim. Allahın əli onların əli üzərindədir. Eşitdik, itaat etdik. Ən üstü müminin əməli budur. Səmi'nə və ətə'nə. Eşitdik, itaat etdik. Və mə kənə li müminin və lə müminətin. İzə qadallahu və rəsuluhu əmran, ən yəkunə ləhumul xiyaratu min əmrihim. Heç bir mümin kişiyə, heç bir mümin qadına yaraşmaz ki, Allahın əmri gələn zaman, Quran, Rasulun əmri gələn zaman, sünnə, Quran və sünnə gələn zaman, o Quranı sünnəni kənara qoyub, öz rəyi ilə öz iştihadını seçib onda hökm edəsin. Olmaz, haramdır, qadağandır, dəyərli möhtərəm, qardaşlarım. Allah Teala bizləri eşidib faydalanan qullarından etsin. Allah Subhanahu və Teala'nın müvəffəqiyyəti ilə biz bu kitabın müqəddiməsini tamamladıq, bitirdik. İnşallah gələn mövzu Əl-kəlamu fi əsmaillahi ta'ala və sifatihi. Allahın adları və sifətləri barəsində mövzu. Möhtərəm qardaşlarım, Allah Subhanahu və Teala İbn-i Qudamə Əl-Məqdisi rahiməhullaha rəhmət eləsin. Uca Allah onun məkanını Firdevs cənnəti etsin. Allah Subhanahu və Teala ondan və bütün İslam müsəlmanları üçün faydalı kitablar yazan alimlərimizdən, şeyhlərimizdən razı olsun. Uca Allah onların məkanın həm bu dünyada da, həm də ahirətdə uza etsin. Dəyərli qardaşlarım, Allah Teala sağ qalan alimlərimizi qorusun. Onlara ibadətdə, itayətdə, dəvətdə, elmdə uzun ömürlər bəxş etsin. Subhanək Allahümme və bihamdik. Əşhədu ən la ilahə illə ənd. Əstəğfiruka və ətubu iləyik.